Salam değerli dostlar, değerli müşteriler. Ariston kombisi Class X modeli kombinin təmiri ilə bağlı yaxınlaşmışıq. Kombidə 6P1 aşıbqası verirdi. Biz də bu kombidə olan problemi araşdırdıq, gəldi çıxdı platadan. Dana bu nətər açılır, deyin görüm. Aha. Bu plata dediyimiz detalı, avadanlığı təmir elətdirərək gətirib yerinə bağlamış olduq və kombinin iş fəaliyyətini qaydasına salmış olduq. Fanı göstərim. 3 ayaq dediyimiz fanla təsis olunub. Proses stat dediyimiz detal standartdır. Alovlanma da öz qaydasına xumar gedir. Plaka esencoru sizlərə göstərim. 3 yollu motor qeyri-standartdır. Yəni bunlar biraz tapılandı öyle, amma yenə də tapmaq, idarə eləmək olar. Sirkulyasiya, devriyə motoru, modulyasyonludur. Bildiyimiz qədər bu kombilərdə fan da modulyasyonlu olur, amma bəxtimizə bu səfər sadə bir fanla rastlaşmışıq. Dəyərli dostlar, dəyərli müştərilər, deməli sizlərin də evinizdə, gözləyin bir dəqiqə. Sizlərin də evinizdə Ariston, Baymaq, İmmergaz, digər kombinat təmir ehtiyacı varsa Omega servis olaraq bizə müraciət edə bilərsiniz. Nömrəmizə göstərirəm sizlərə. Bu qədər, sağ olun. Allah işlərinizi avan eləsin. Müştərimizə də xeyirli olsun. Ariston Class X modeli. Təkrar deyirəm, sağ olun.